Günəş sistemimizi araşdırmaq üçün göndərilən yad planetli obyekt haqqında eşitmisiniz? Hawaii Universitetinin astronomları 2017-ci ildə Günəş sistemimizə daxil olan obyekt aşkarlayıblar. İlkin görünüşdə o digər kometalardan biri idi. Tədqiqat zamanı isə fərqli cəhətlərini görüblər. Oumuamua adlandırdıqları bu obyekt Hawaii dilində uzaqdan gələn ilk elçi deməkdir. Müşahidələrdə Oumuamua nə kometa, nə də ulduz kimi hərəkət etmirdi. O, daha sürətli uçurdu. Tamamilə metaldan hazırlanmışdı. Arxasında isə iz buraxmırdı. Formasına görə alimlər onu puroya bənzətmişdilər. Harvard astrofiziki Avi Loeb-ə görə bu, bəşəriyyətin yad planetli kəşfiyyatı ilə ilk təmasıdır. Bu cisim ulduz sistemimizə 776 trilyon kilometr məsafədən gəlmişdi. Bir sözlə, bu yad kosmik cisim 776 trilyon kilometr məsafəni 33 milyon kilometrə yaxınlaşdırmışdı. Maraqlısı isə budur ki, NASA Oumuamua-nı təbii kosmik cisim olduğunu iddia edib və yad planetlilərin nümayəndəsi olması ilə bağlı fikirləri isə təkzib ediblər.